Zivər xanımla bir yerdəsənmi bu dəqiqə? Ali xanım, bir yerdəyik. Bir yerdəsiniz. Nələri deyir Zivər xanım? Zivər xanım, salam. Kənddə salam. Biraz şəbəkə zəifdir. Zəng etmisiniz bizlə, əlaqə saxlamışsınız. Nələri demək istəyirsiniz? Bu gündə iki dəfə zəng eləmişəm. Axşam arkasına zəng eləmişəm. Prokurorluqda olmuşam. Sizi prokurorluğa çağırıblar, dəvət ediblər dərhal. Çox gözəl. Axşam zəng eləmişəm, gündə getdim. Çox gözəl. Və? Sualınızı verin. Və nə oldu? Yəni, nə dedilər? Siz nə fikirləşirsiniz oğlunun bu dedik? Oğlunun bütün mənim oğlunun çatdan 9 ildir çıxdı. Dağıt olan öləndə, yox açıqan da burada olmuyor. Ya öldüyünü bilmir, ya qaldığını bilmir, onun çıxdığı xəbər yoxdur. Naxçıvana da getdiyi yalandı. Bu üç dənə uşağını tullayım, mən getdim onu Bakıdan getdim, Masazırdan. Kütəsinə kimi hamısının prokurorluğa adresini vermişəm. Mənə çox maraqlıdır, Zivər xanım. Oğlunuz 4 ildir susub, 4 ildən sonra niyə belə bir şey danışsın ki? Gördüm, oğlum 4 ildən qavağa da kətdən çıxıb, 9 ildə o kətdən çıxdı. Tamam da, deməli bu kəndlə əlaqəsi var. Gəlir, gedir, hardansa eşidib, kimsə deyibdir ona. O da 4 il susub. İndi siz nə demək istəyirsiniz ki, oğlunuzun dediyinə inanmayan? Kətdən çıxdığı 9 il olur, 9 ildir. Getdim keçən il, dolana bilmədi, öfkirəsini verə bilmədi. Mən yığdım uşağını, yoldaşını getirdim. Gəldi burada, araq içdi, getdi qamış qırdı, süpürcə yığdı. Hamısını araq verdi, içdi. Burada da məni döydü, məndən pul istədi. Məndə pul olmadı, məni döydü. Bacısı Aytəkin də bilir, bütün kət də bilir. Məni döydü, mart ayının 12 günündə 1 il tamamdır yoxa çıxdığı. 3 dənə balasına da baxmır. Balalarda hamısı naxor. Bilər mi ki, hamınızdan heyif almaq üçün açıb hər şeyin düzünü deyib adam? Mən onu da deyə bilmərəm. Amma yalandır. O burada olmuyub, heç nədən də xəbəri yoxdur. Bəlkə də kimdənsə nə şey eşidib xəbər verib. Onun Aslangilin evi ilə gediş-gəlişi vardı Vüqarla, Aslanla? Yox, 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 yox. Heç yox idi. O burada olmayıb Aslangilin. Bir il qabaq yox, 9 il, ondan qabaq kənddir. Hamı bir-birinin evində. Bir ildə ola bilər. Bu il kətdə olub. Amma ondan qabağa kətdə. Bəlkə də... Yaxşı, Cavidlə dostluğu nə dərəcədə idi? Cavid nə? Cavid mənim balam. O biri balalarımdan da münasibət yaxşı olub. Mən 15 il bir yerdə olmuşam. Bəlkə də Cavidlə telefonla danışırmış. Hələ-hələ qardaş kimiymişlər. Mən özüm Şəki qızıyam. Şəkiyə də məni maşınla aparıb. Bacım qızının toyunu aparıb. Hərə demişiksə, bax, sizin oğlunuz, siz deyirsiniz ki, Cavid mənim oğlum kim olub. Sizin də oğlunuz deyir ki, Cavid mənə qardaş olub, biz 15 il birlikdə olmuşuq, dost olmuşuq. Cavidi filan yerdə axtarın, tapacaqsınız. Mən, valla, kimdənsə eşidi bunu deyə bilər. Amma 100% deyirəm ki, o yalan deyir. Bəlkə kiminsə sözü ilə deyir. Oğlunuzun Aslanla hər hansı bir düşmənçiliyi var idi. Oğlunuzun Aslanla hər hansı bir düşmənçiliyi var idi? Mənim bu kətdə ya balalarımın, ya özümün. Tək Aslan yox, qərbəndin aşağısı, yuxarısı. Heç kim deyə bilməz ki, ya balalarından, ya özündən biz nəsə görmüşük, nəsə eşitmişik. Ya oğurluqda, ya belə pis danışmaqda heç kim heç nə deyə bilməz biz var idi. Xanım, bir tərəfdən balalarını tərifləyirsən, bir tərəfdən döydü getdi deyirsən. Bir tərəfdən bizdən kimsə belə ideal ailə deyir. O zaman belə bir ideal ailədən çıxan uşaq niyə yalan danışsın ki? O uşaq kətdən çıxandan sonra pozulub belə, arağa qovşanıb. Həm də yalan çıxıb. Biz bütün səylərimizlə spirtli içkilərə qarşıyıq, heç vaxt istəmirik. Çünki insanın beyni özündə olmur, amma deyirlər ki, içkili adam sözün düzün deyir. Deyir, gətirin, axtarsın, tapsın. Amma mən xayək edirəm ki, o çəkiliş olanda mən də orada olacam. Dünən sizə gəliblər mi Aslangildən kimsə? Aslangildən bir dənə hafizə gəlib, o da heç nə deməyib. Deyib ki, Zibər, bu nə haqq hesabdır? Demişəm ki, mən bilmirəm, ay hafizə, bu kətdə olmayıb, bu hardan belə deyib. Deyib, düzgün də ölüb, niyə belə eləyib, dalaşmayıb, vuruşmayıb. Sakitcənə gəlib, oturub, çıxıb gedib. Bir o kəlməni dedi, niyə belə eləyib, dedim, valla, bilmirəm.